Öten gün Rusya'da yaşayan müğənni Rəqsanə İsmailova kızı Yağmura doğum günü keçirib. Big Az haber verir ki, doğum günü məclisindən videolar paylaşan Rəqsanə tənqid hədəfinə tuş gəlib. Belə ki, kızının artık çəkili olması ilə əlaqədar görüntülərdə Rəqsanə əli ilə Yağmurun qarnına vurur. Bu görüntülər qısa zaman ərzində marağa səbəb olaraq sosial şəbəkələrdə yayılıb. Söz gedən görüntüləri təqdim edirik.